Hər vaxtınız xeyir. Əziz e, Azərbaycan xalqı. Mən bu qısa çıxışımda lakin çox həlldici bir e, çıxışda e, sizə ölkəmizin nə qədər həll edici, problemlər qarşısında dur durduğunu yaxın ki, yaxşı görürsüz. Dağılmağa ə doğru gedən Azərbaycanın soyulmağa və dağılmağa doğru gedən Azərbaycanın hakimiyyəti əslində bu hakimiyyət rus və ermənəvəltilərdir. Sualı hakimiyyəti bu sualı hakimiyyətini qoyan Heydər Əliyevin özü ermənlərə əlaltlıq eləyə el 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 Şamiyana Azərbaycan xalqını qırmış Şamiyana heykəllər qoya-qoya, bağ sala-sala, rayon adları verə-verə, Şuşada Erməni kilsələri, kilsəsi tikdirə tikdirən də Heydər Əliyevdir. Və belə bir yoltaqlıqla o Sovet hakimiyyətində özünə yer tutmuş, yer tutmanın yeganə səbəbi doğulub ki, o həmrustların, həməri məmlələrin sınanmış əl altısıdır. Ona görə əl altısı olduğuna görə, sınandığına görə həm ruslar, həm ermənilər icazə veriblər ki, Əidar Əliyev yüksək partiya vəzifələri tutsun, bir milli sadqın kimi. İndi vəziyyət elədir ki, İlham Əliyev mütləq övrülməli avalla İlham Əliyev axmaq adamdır. Çox ac göz adamdır, oğrudur. Dayanmadan Azərbaycanı oğurlayır. Elə bir sistem bilisiz zəif adam olduğuna görə bu oğur, oğru qrupu olan sülalı, sülalı hakimiyyət, sülalı ki mətcə Əliyevlərdən ibarət deyil ya da Paşayevlərdən eyni zamanda Naxçıvan və Ermənistan mafiyasından aiddir. Onlar onların içində çox böyük oğrular var. Eləcə də çıxarılan nazirlərin hamısını götürün. Hamısı oğuru dağıdıblar ölkəni. Amma günah onlarda deyil. Günah həddindən artıq az göz olan İlham Əliyev və Mehriban Paşayevdədir. Və Ə, ölkənin bütün varının 80%-ni bu 2 cinayətkar, oğrubaşı İlham Əliyev və Mehriban ə, Paşayevan əlindədir. Paşa banklardadır və xaricidədir. 80% olub. Bu artıq bütün xalqımıza bunu bilir. Bunu KGB-nin ornadı, Milli Təhlükəsizlik Naziri açıq Çovdarovdur və bunu artıq hamı bilir ki, bəli, bütün pulların 80% İlham Əliyevlə ə, deməlim, Mehriban Paşayevadadır. Bunlar böyük cinayətkarlardır, mütləq asılmalıdır hər ikisi. Daha doğrusu İlham Əliyev nə ailəsində 80% olaraq çatır. Çimpo pul yeməkdə günahı var. Onun qızı Leyla da, oğusu Qızı Arzu da e, ola bilər ki, azad qalısın, əgər pulları qaytarsa. E, atası və anası tərəfindən soylunmuş Azərbaycan pullarını qaytarsa sax qalsın. Leyla isə mütləq edam edilməldi. İlham və Mehriban Paşayeva kimi onlar başqama olmaq, çox böyük cinayətlər ediblərlər. Hətta pulların hamısını qaytarsalar, əllərində olan onsuz itir it, çox çox milliatlar itirilib. Hətta onu qaytarsa da onları bağışlamaq olmaz, ona görə ki, onların sayəsində Azərbaycanın oğruları hakimiyyətə gəlib və Azərbaycanı dağıdıblar. Artıq Azərbaycan dağılıb maddi cəhətdən və ona görə də bu cinayətlər bağışlamaq olmaz. Bunun xalqımıza böyük ə e, deməli ziyanı var, xaltdımızı geri qoyub və e, aydın məsələdir ki, burada yeganə çıxış yolu İlham Əliyevi dəvirməkdir. Mütləq bu baş verəcək və mən bunun necə baş verməsini bütün xalqımız iştirak etməlidir. Mənim təklifim odur ki, Azərbaycan e, deməli oğullarından ibarət e, gizli dəstələr yaradılsın. Sülahlı hakimiyyətin ailə üzvləri, sülahlı nazirləri və hərbi xainlər, Nəzməddin Sadıqov kimi hərbi xainlər, hansı ki, Azərbaycan əskərlərini qırığına verib ki, deməli rus hakimiyyəti Azərbaycan da bərpa olunsun. Heydər Əliyevin deməli general KGB general Heydər Əliyevin e, iqtiyarına verilsin. Ruslar onu seçiblər. Sınaqmış milli sadqındır və nəhayət rus hakimiyyəti Azərbaycanda bərpa olunsun. E, Azərbaycanın qəhrəman oğulları Ruslar tərəfindən eləcə də Heydər Əliyevin xainliyi, milli satqınlığı nəticəsində aldadılarax öldürüldü. Azərbaycan yalançı müstəqilliyini e, itirdi. Bunun çox böyük əhəmiyyəti olan şeylərdən biri də olub ki, e, Əbülfəz Elçibəy hakimiyyətə gəldi. Əbülfəz Elçibəy nağçivandlıdır. Bunların bu Heydər Əliyevin 66ları tərəfindən prezidentliyə namizədliyi verildi. Bilə bilək ki Elçibəy hakimiyyət adamı deyil, hakimiyyət aparan deyil. Və Elçibəy e, türkçüdür. Ona qiymət verilir ki bir türkçi kimi və gələcək e, türk Türkləri birləşdirmək barəsində onun fikirləri bəyəniləndi, amma Azərbaycan hakimiyyətini bir qorxaq kimi qoyub qaştdığı Heydər Əliyevi gətirdiyi, o ətrafdakıları hamısı Heydər Əliyevin adamıdır. Ci rəsulbuliyev qarşıq. Və e, bunu burada bir fəzə başlamaq olmaz. Əbülfəz gələ prezident olmayaardı. O e, advizerı vardı, məsləhətçi ola bilərdi, amma hökmət başçısı, prezident çox güclü bir adam olmalı idi. Çünki Heydər Əliyevin deməli iç üzünü tanıyan adamlardan biri, çox təəssüf ki, Azərbaycan da belə adamlar qabağa durmadı. Daha doğrusu mafiyaya qoymadı onu, rus mafiyası, erməni mafiyası Eləcə də Azərbaycanın satqın milli satqınları, baş satqın Heydər Əliyev öndə olmaqla Ermənistandan olan milli satqınlar və Naxtivandan olan milli satqınlar deməli Rus hakimiyyətini seçdilər və onun Azərbaycanın yenidən Rus tərkibinə keçməyinə böyük xidmət edib öz oğurluqlarını başladılar oğluğun başlanıcı ruslar ona görə onlara icazə verdi ki, onlar rus hakimiyyətini Azərbaycan da bərper elədilər. Və belə bir şəraitdə indiki siyasət bu xalqımız çaşıb qalıb, biri demokratiyadır, o birisi başqa-başqa sözlərdir. təkliflər verilir ki, necə ola bilər ki, bu indi çaqqal sürüsü hansı dostlarım qoşunlar xain olan çaqqal sürüsünün öhdəsindən gəlib bu milli satqın e, sualı hakimətini yıxmaq onların təkliflərini mən oxuyuram mən onları təkrər etmək istəmirəm hamsının əhmiyəti var eləcə də indiki keçirilən mayın 12-sində mən səf eləyib 12 demişəm amma 12-sində Qaraqax e, azadlıq e, Qaraqax e, təşkilatının təşkil elədiyi mitinqdə mən o mitinqdə demişəm bəyənirəm qoy mitinqləsinlər amma iş onla qutarmayacaq. Mütləq Azərbaycan oğulları qisas dəstələri yaratmalıdır və sülhlü hakimiyyətin naili özvlərini nazirləri bir də ki milli xəyanətkar generaları o cümlədən birinci olaraq Nəciməddin Sadıqov mərh və edilməlidir eləcə də Azərbaycanın şeyxi məhv edilməlidir. Cənnan Nəciməddin Sadıqovda birinci Rusiya işdir ikinci Azərbaycan onu bilin. İlham Əliyev vicdanı deyil. İlham Əliyev özü rusların arxayındır. Zəif bir insandır o. O bircə pul pulu nəzərə alıb ki, 80% pul buna çatır. İndi başqa şey istəyi nə təri Azərbaycanı dağıtsınlar həmin o əcəlaflar, rus satqınları, onlara ilhamın o fərqi nədir? İlhamın bir fikri var ki, pulları maksimum yığsın, milyardları, 100 milliyyətdən çox pul pull yığıb o və o on bitər qaçıb getsin, onu xəçiyə bilsin, amma o olmayacaq, o mümkün olmayacaq. Bu çünki ilham axmaqdır, başa düşmək o mümkün deyil. Və sözsüz ki Bu barədə ərxaq sözsüz ki, qalxmalıdır. Xalq qalxacaq İlham Əliyevin hakimiyyətini devirməyə. Və İlham Əliyev mütləq əlaç tapmaq istəyir ki, bu xalbi nə təri qırsın ki, ə, yenidən öz hakimiyyətini saxlasın. Bunun ən yaxşı yolu odur ki, indiki vəziyyətdə ə, çünki hələ ki ordunun ə, ə, deməli ixtiyarı başda bu rəis olan e, rus alçaq olan, rus satqın olan Nəcmiəddin e, Sadıxovun əlindədir. O ruslar Azərbaycanın bütün ordusunu vurma toç, e, nöqtələrini bilirlər Nəcmiəddinin sayəsində. Və e, ən yaxşısı odur ki, güya ki bu İlham Əliyev Qarabağ müharibəsi təşkil eləyəcək, amma nəticə ondan ibarət olacaq ki, ruslar və ermənlər dəqiq olaraq Nəcriməddinin onlara verdiyi e, deməli nöqtələrdə Azərbaycan ordusunu məhv edəcəklər, çoxlu qırğına e, qırğın olacaq əskərlərimiz arasında və xalqda böyük qorxu düşkünlüyü yaradılacaq. Və bundan sonra da bir hələ bir 50 il də bəlkə krallıq yarada bildi bu suralı hakimədi, lakin Azərbaycan xalqı buna yol verməməlidir muharibəyə getməməlidir. Nə qədər ki sülh alaqimiyyətdədir, muharibəyə getmək olmaz. Azərbaycan xalqının milli qısatçıların rolu bunları bir-bir güllələmək, müxtəlif silahlarla öldürmək və qaçmağa məcbur eləməkdir. Sülh alaqimiyyəti Azərbaycan xalqının ən qorxulu daxili düşmənidir və birinci düşməndir. Mütləq sülh alaqimiyyəti məhv edilməlidir qısatcılar tərəfindən və bunun effekti olasıdır. Qaraqabx təşkilatının çıxartdığı o mitinqa çoxlu adam gəl e, gəlsin, onun da əhmiyəti olacaq müəyyən səviyyədə, amma e, hakimiyyətə demək ki, e, ya Qarabağ alın, ya da e, biz gedəcəyik öz doğma yurdumuza. O, o, onun çox da effekti olmayacaq. Nəyə görə? o okay, keçəcək, desələcək. Gedəcəklər, bunlarda qırılacaqlar. Ondan sonra ə, yalandan Sovet or Azərbaycan ordusu ilə Ermən ordusu vuruşacaq. Azərbaycan ordusu vuracaqlar. Necməddin Sadıqovun xəyanətinin nəticəsində. İndi baxın da, vəziyyət belədir. İndi belə şəraitdə Azərbaycan xalqı və onun oğulları nə etməlidir? Azərbaycan xalqı və onun oğulları qisas dəstələri ilə sülalı hakimiyyətini ailə özvlərini nazirlərimizi xüsusilə güc nazirləri əlizə imkan düşən kimi müharibə yolu ilə ölümdən qorxmayın. Ələbilin Erməni ilə vurışursunuz, Rusla vurışursunuz. Bizim qaddar düşmənlərimiz ola. Amma birinci onu bilin ki, ən qaddar düşmən sülalı hakimiyyətidir və onun başstabının rəisi Nəcməddin ə, Sadiqov dedi ki, hakimiyyət onun əlindədir, ordu onun əlindədir, bütün hər şeyi də satıb və Azərbaycan ordusunun müharibə eləmək qabiliyyəti yoxdur bu dəqiqə. E, heç bir mütləq uduzmalıdı və kütləvi qırığına səbəb olacaq Azərbaycan ordusunun kütləvi qırığına və İlham Cildə, Elicə də rus satqını olan Məramiz Mehdyev də deyəcək gördüz. Biz sizə dedik ki, müharibə eləmirik. Amma siz dediniz elə. Biz də müharibə elədik. Bax bu bu qədər qırğın verib uduzduq. Halbuki gözləri eliyəcələr bu. Ona görə də bu sözlərin qarşısını ümiyyətlə vəziyyəti düzgün qiymətləndir. Birinci daxili düşmən olan xoralı hakimiyyəti deyəndə hamısını nəzərdə tutur. Məhv edilməlidir ayrı-ayrılıqda və bunun üçün can verməyə xalqımızın oğulları canlarını verib şəhid olsalar onlar heç vaxt yaddan çıxmayacaqlar. Çünki birinci düşmən budur. Qorxulu düşmən budur. Bunu yıxandan sonra, bunların hamısını güllələyəndən sonra, ondan sonra Azərbaycan ordusu yenidən qurulmalıdır. Hər şey gizli saxlanılmalıdır. Azərbaycanda yalnız türk generallarına generallıq verilməlidir və hakimiyyət verilməlidir. Türk generalları olmalıdır. Başqa millət saxtqınlıq eləyəcək ümmetlər. Mən açıq deyirəm. Ləzgilər olsun, Talışlar olsun. Rus Azərbaycan da Ruslar da var, Ermənilər də var. Onlardan siz general eləsəniz, hamısı sat satacaq Azərbaycan. Necə ki Nəciməddin Sadıqov Ləzgidir və Azərbaycanın baş satqınlarının biridir. Rusdur, Rusiya işidir. Mən ləzgilərin xatirinə dəyməsən. Ləzgilərin çox şıkş adamdır. Amma təəssüf ki, Azərbaycan türklərinin içində naçişlər olduğu halda və indiki hakimiyyət naçişi xalqın əleyhinə olan düşmən olduğu halda türk ola ola eləcə də ləzgilərin, eləcə də tağışların içində xainləri var. Biz onları seçsənə kimi çox vaxt gedəcək ki, biz xalqları yenə də birləşdirək və Mübarizə onu göstərəcək ki, kim necə mübarizə eləyir Azərbaycan Türk xalqı ilə bir yerdə. Azərbaycanda milli hərbə hakimiyyət qurulmalıdır. Azərbaycanda Ağsaqqallar şurası yaradılmalıdır və çox bilikli adamlarımızı həmin Ağsaqqallar şurasına qəbul etmək lazımdır ki, onların məsləhə, məsləhətçi rolunda. Mən özüm də gə məsləhətçi rolunda deməli Azərbaycan milli ağsaqqallar şurasında iştirak etmək istəyirəm. Mənim savadım çox yuxarıdır, mənim tarixi savadım həddindən artıq yuxarıdır. Baxma ki tarixçi olmadığıma. Mən sizə demişəm Şuşanın birinci e, tarixini ki o İranın canıb hissəsində olan şəhərin adıdır. Heç kəs bunu bilmirdi. Eləcə Nər yalança akademik Ramiz Mehdyev nə başqası nə başqası. Mən onu tapıb ortaya çıxartdım. Onların Türklər tərəfindən köçürüldüyü, eləcə də Kiş kəndinin şəhərinin Türklər tərəfindən köçü qırıldığı, darmadan el edildiyi və deməli Qafqaza köçürüldüyünü mən tapıb ortaya çıxartmışam. Onu da sizə demişəm. Ona görə o Şuşa yalandan Erməni adını çıxdı, amma Şuşa Erməni adı deyil, nədir? Şuşa Erməni, Şuşa xalqı tamamilə müxtədir ayrı bir xalqdır, kiçik bir xalqdır olub, amma gəldirəm yəni ordakı Makedonlar Türklərə müqavimət göstərir. Çünki Şuşa xalqının elə gücü yoxdur ki, eləcə də yerli xalqların hamısı onları Makedonlar əzib birinci, o sonra Ərəblər əzib. Lakin o Makedonlar Ərəblər kimi vurub Türklərə qarşı ona görə Şuşa şəhəri demək olar ki tamamilə darmadağın edilib bu makedonları qırıblar hamsını. Eləcə də Şuşa-nın müəyyən qism cəmaatı qırılıb, amma yerdə qalanını köçürdüblər. Dev Qaraqabax xanlığına. Hə Şuşa, həmin Şuşadır. Onu mən tapmışam sizə demişəm. Mən tarixən çox savadlıyam. Türklərin tarixini bilirəm. Türk ölkələri birliyini yaratmaq bizim əsas strategiyamızdır. Onu mən sizə deyirəm və onu da mən orada olsam mütləq ağsaqqallar şurasında mütləq mən onu həyata keçirəcəm. Çünki biz kiçik xalq döyür. Biz əhd birləşsək türk xalqları çox böyük xalqdır. Bütün millətlərini, Çin, Rusiya, Yaxın Şərq ərəblər, Avropa hamısının analarını ağladı balıqlar bütün yerlər. Ən böyük imperiya Türk-Monqol imperiyasıdır. Onu belə Mongollar da türk tayfalarının biridir. Allahımız eynidir. Onlar tanrı deyirlər, biz tanrı deyirik. Tanrı, tanrı elə eyni Allahdır. Səmə Allahdır, bizim özümüzün millə Allahımız var. İndi siz xətirinizə dəyəcək ki, bəzi dinçilərinki mən niyə millə Allah deyirəm? Bəli, allahlar da millidir. Çin kimi güclü ölkənin özünün bütdəri yoxdur gəlib indi bunların allahlarına heç xoşları da gəlmir, stayş də eləmlər. Çinlə bunlar bacara bilərlər. Çin bunları əzib qoyar hamsını yerə. Amma vaxtı ilə Moğol köç taybaları, Çini də əziblər, Rusiyanı da əziblər. 60 il Rusiya e, Moğol Türkün imperiyasının əlində olur. Eləcə də bütün Yaxın Şərq, Avropa hava, hər yanı keçsələr alıblar e, bu. 4 dəfə Roma imperiyasından böyük imperiya olub. Türk Monqol imperiyası. Bax, bizim xalqımız elə böyükdü, elə də vuruşan xalqdı. Qorxmazlıq, ədalət, qorxmazlıq igidlik türklərin qanında idi. O, o sizin qanınızda coşmalıdır. Və mən mütləq sağqallar şurasında iştirak etmək istəyirəm. Mənim hakimiyyətdə gözüm yoxdur. Mən pulgir adam deyiləm. Mən çox yaxşı yaşayıram amma Amerikan siyasətinə də dərindən bələdəm burda. Sözsüz ki, mənim orada olmağım Azərbaycan xalqına, türk xalqına, eləcə də digər xalqlara, hansı xalq ki, bizə dostluq, qardaşlıq münasibəti göstərsə, biz onların hamısına yaxşılıq et verəsiz. Eyni zamanda mən Amerika ilə Azərbaycan, eləcə də digər türk ölkələri birliyini Amerikada da bu siyasəti mən aparıram. Amerika prezidentinə yazıram bu barədə. İndi bu vəziyyət belədir ki, deməli ağsaqqallardan ibarət şura olmalıdı ki, həmin hərbinin arxasında dursun. Çünki milli hərbi hakimiyyətin başçısı sözsüz ki, türk general olacaq. Bizim özümüzün Azərbaycan türklərinin generallarından biri. Hakimiyyəti verəsi ona, lakin o əgər onun arxasında ağsaqqallar olmasa, o o heç nə edə bilməz. Bütün dünya düşəcək onun üstünə. Amma bizim kimi sadiq ağsaqqallar Həminü yerində 30 dollar bilərəm. Siz görsəz, mən burada Amerikada nə nə təri ə, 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 İrland və ə, Yahudi mafiyasını tənqid edirəm və onları yerində otuzdururam. Onda başa düşərsiz ki, mənim gücüm nə qədərdir və mən heç kəsdən qorxmıram. Və ona görə də Ağsaqqallar şurası Milli Hərb Hökumətinin arxasında olmalıdır. Milli hərbi generallarımız da buna ha çevrilişə hazırlaşmalıdır. Mütləq silahlı hakimiyyəti devrilməlidir. Bunların gücü yoxdur, qorxaq şeylərdir. Pul o qədər pul deyib, o qədər cinayət eliblər. Bunlar bilmirlər, nə tərəfli. Ruslardan ona görə 100% asılıdır. Quvə e, e, bir şey olsa Rusiyaya gedəcəklər. Cəhənnəmin qacısından sonra biz onları bir-bir Rusiyadan gə gətizdirərik eləcə də onların dövlət tərəflərindən alınacaq. Əgər həyətləri sağ qalmaq istəyirsə və lakin bizim içərimizdə həmin o Azərbaycan oğulları özlərini şəhid vermək sədaq bunları mütləq öldürməliydi ən birinci daxili düşmən kimi. Biz Azərbaycanda hakimiyyətə keçirsək, ondan sonra ordu quruculuğunu deməli millət əsaslar üzərində türk generalları arasında qurup ondan sonra e, deməli heç bir satqına yol vermədən Nəcməddini öldürmək şərti ilə Nəcməddin öldürülməlidir. Çünki o Azərbaycan ordusunun bütün sirrlərini bilir və eyni zamanda e, e, nənki tərcəsirləri artıq verib, eyni zamanda bacardığı pisliyi gət eləyə bilər. Ona görə o mütləq öldürülməlidir. Eləcə də sülalı hakimiyyətindən Kimə elinizə keçsə, xüsusən gücnazırlar mütləq öldürmək lazımdır. Milli hakimiyyət qurmaq lazımdır. Milli hərbi hakimiyyət Ağsaqqallar şurasının köməyi ilə məndə orada iştirak eləyəcəm. Özdəkə heç kəs sizə söz deyə bilməyəcək. Çünki hər şey elimdən asıldı. Elim sübuti, tarix sübut eləyəcək ki, Şəhərdən gəlib, Çixərdən gəlib, Obridardan gəlib türklər neçə min illərdir həmin torpaqlarda, Qafqaz olar. Nə olub? Ə, İran ə, sonra bizim ən baş strateji strategiyamızdan biri də odur ki, mütləq İran'da türk hakimiyyəti qurmalıyıq. Onun üçün görək biz qorxaq olmayaq. Bizim hakimiyyət milli hərb hakimiyyətinin əlində olsun və biz onu həyata keçirdik Amerikanın iştirakı ilə. Və bu baş verəcək. Ə, türklərdən başqa İran'da elə güclü millət yoxdur. Hamısı qırılıb başsız millətdir. Biraz makedonlar var hansı ki onları e, deməli əhəmiyyət verilə bilər və ermənilərə bu e, İran vurulsa da bu erməni və makedonları